Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. Xırdalan şəhərində Prospekt yolunun kənarında qazlı kupsalı bir binadayıq. Orijinal 3 otaqlı bir mənzili təqdim edirəm. Gözəl bir mənzildir, gözəl də təmir ediblər. Kupsalıdır, 16 mərtəbəli binanın 6-cı mərtəbəsidir. Santar qovşaqlar ayrı-ayrılıqda yerləşir. Burada belə bir yataq otağı var. Çox gözəl bir binadır. Kədət geniş lifti var. Yeraltı dayanacağı var. Burada bir başqa yataq otağıdır. Burada belə bir mətbəxi var. Ümumi sahəsi 110 kvadratdır. Buradan balkona da çıxış. Burada isə belə bir gözəl qonaq otağı var. Bu mənzilin qiyməti şərh bölməsində qeyd olunacaq. Kanalımıza abunə olmağı unutmayın. Hər qiymətə mənzillər təşrif edə bilərik. Bugünə bu qədər, sağ olun.